Vaxtsız banlayan xoruz. Uşaq hekayəsi. Sizə kimdən danışım, nədən söyləyim? Bir isti kənd evinin, bir dəstə toyğunun, bir bəstə boy xoruzundan. Mərcan adında xoruz illərdir ki, bu həyətdə yaşayırdı. Mərcan xoruz balaca Banunun ən yaxın dostuydu. Banu bütün gün xoruzu qabağına qatıb həyəti dövrə vurardı. Mərcan qaçardı, Banu da arxasınca düşərdi. Gülüş səsləri az qala kəndin ayağından eşidilərdi. Mərcan bütün xoruzlar kimi sübh tezdən banlayardı. Xoruz heç kimin dincliyini pozmurdu. Bütün ev əhli ondan razı idi, ta ki o gecəyə qədər. Adi, qaranlıq gecələrdən biri idi. Bütün kənd yatmışdı. Banu da şirin yuxudaydı. Gecənin bu aləmində birdən Mərcan xoruz banlamağa başladı. Hamı yerindən dik atıldı. Xoruzun bu vaxtsız banlamağı hamını çaşbaş qoydu. O susmaq bilmirdi, elə durmadan çığırırdı. Banunun babası ilə atası həyətə yüyürdü. Ata ətrafa boylandı ki, bəlkə həyətə oğru girib. Gördü ki, yox, özlərindən savay heç kim yoxdur. Baba isə toyuq hininə yaxınlaşıb Mərcana acıqlandı. Lakin Mərcan kirimək bilmirdi. Onlar kör peşman evə qayıtdılar. Xoruzun onları yuxudan oyatmağına nənə də bərk əsəbləşmişdi. Banu babasını qarşılayıb təəccüblə soruşdu. Baba, Mərcana nə olub? Niyə bu vaxtı banlayır? Axı hələ səhərə çox var. Mən özüm də çaşbaş qalmışam, bu xoruz belə eləməzdi, deyə baba cavab verdi. Onlar təzəcə yerlərinə keçmişdilər ki, Mərcan xoruz yenə banlamağa başladı. O gecə heç kəs yata bilmədi. Hamı səhəri diri gözdə açdı. Səhəri gün Banu xoruza yaxınlaşıb, onu əzizləməyə başladı. Ay pipiyi qan xoruz, gözləri Mərcan xoruz, sən niyə gecə durursan, qışqırıb banlayırsan? Qoymursan yatmağa, aparacam səni satmağa. Qorxma, zarafat eləyirəm. Mən heç vaxt səndən ayrılmaram. Banu xoruza sığal çəkdi. Amma Mərcan elə bil həminki Mərcan deyildi. Həyətdə elə bil nəsə axtarırdı, elə hey vurnuxurdu. Yenə gecə düşdü, yenə hamının şirin yuxuda olan vaxtı Mərcan möhkəm banlamağa başladı. Hamını oyatdı. Yuxudan oyanan nənə babaya dedi. Ay kişi, deyirlər vaxtsız banlayan xoruzdan xeyir gəlməz. Xoruz ki gecə banladı, bil ki bir bədlik gətirəcək. Onu kəsmək lazımdır. Mən onu necə kəsim? Gör bir neçə ildir bizləndir. Banu da onu çox istəyir. Yox, mənim əlim gəlməz. Həm də sənin bu yanlış inancların olmaya da. Qabağından pişik keçən kimi deyirsən nəsə bir pis iş olacaq. Gecə it hürən kimi deyirsən bədbəxtlikdən xəbər verir. İndi də xoruz. Yox, narahat olma. Heç nə olmaz. Bir gecə, 2 gecə, 3 gecə, ha dedilər düzələr. Xoruz düzəlmədi ki, düzəlmədi. Nənə yenə babanı küncə çəkib dedi. Bu xoruzu daha saxlamaq olmaz. Deyirəm inanmırsan, bu bədlik gətirər. Nə qədər ki o bu vaxtsız banlamağı ilə bizim başımızı yeməyib, biz onun başını üzək. Banuya da başqa xoruz alarıq. Düzü bu dəfə nənənin sözləri babanın beyninə batdı. Fikirləşdi ki, Mərcandan daha onlara xoruz olmaz. Bir səhər baba ətrafa baxdı ki, Banu həyətdə yoxdur. Mərcansa elə hey banlayırdı. Baba hinə yaxınlaşdı ki, Mərcanla bir dəfəlik vidalaşsın. Nənə də həyətdəki oturacaqda əyləşib babaya tamaşa eləyirdi. Baba hini açan kimi Mərcan atılıb hindən çıxdı. Əvvəlcə baba fikirləşdi ki, Mərcan öz sonunun gəldiyini başa düşdüyü üçün qaçır. O da xoruzun ardınca düşdü. Mərcan xoruz nənənin oturduğu yerə doğru qaçdı və bir qaraltının üstünə hoppandı. Nənə diksinib ayağa qalxdı. Baba da özünü həmin yerə çatdırdı. Onlar vəziyyətin nə yerdə olduğunu görüb heyrətə gəldilər. Nənə və baba bir-birinə baxdılar.
Baba bütün bunları evdəkilərə də danışdı. Sən demə, neçə gün imiş ki, həyətə ilan giribmiş. Mərcanın da banlamağı elə bu ilana görəymiş. Bu banlamaqla bizə xəbər vermək istəyirmiş. Son anda isə ilanın Səriyə nənəyə yaxınlaşdığını görüb, onu ölümdən xilas elədi. Bizsə bunu gec başa düşdük. Banu sevincək halda xoruzu qucaqladı. Mərcan əvvəlki kimi sakit və sözə baxan xoruz idi. Banu gülərək babası gilə dedi. Görürsüz, balacalar kimi böyüklər də səhv eləyirmiş. Hamı Mərcan xoruza sığal çəkərək təşəkkür bildirdi. Nənə isə bu hadisədən bir dərs almışdı. Bundan sonra o, vaxtsız banlayan xoruzun, gecələr uluyan itin, qabaqlarından keçən pişiklərin onlara bəla gətirdiyini düşünməyəcəkdi. Hekayənin sonu. Hekayənin müəllifi Sara Bayramova. Hekayəni sizin üçün oxudular Kamal Yaşar, Təranə Ocaqverdiyeva.